Cəyi hesabınız xeyr olsun İbrahim. Biz eşidirsizsə buyurun. Salam sabahınız xeyir. Gününüz uğurlu və sağlam keçsin. Bu bağlantımızda biz boksda hücumlardan danışacağıq. Hazırda mən Knockout İdman Klubundayam və bizə ə, bu işdə köməkliyi edəcək bu klubun müəllimləri Pərvin Nəsirzadə, eyni zamanda Nizat Alpaşayev. Hoş gördü Süpərmən. Hoşluğunuz olsun, gününüz uğurlu olsun. Nizat müəllim sizə salamlayardı. Salamu aleikum, xoş gəldiniz. Bəy müəllim, təbii ki, bizim daimi izləyicilərimiz bilirlər ki, biz bundan əvvəl boks haqda bir neçə qaydalardan danışmışıq. Mən istəyirəm bu gün hücumlardan danışaq. Ümumiyyətlə hücum, hücumlarda əsasən tələbələrə nəyi öyrədirsiz? E, i̇lk tapşırıq nə olur? Çox sağ olun, gözəl bir mövzə toxunmusunuz. E, təbii ki, ilk olaraq biz hücumlarda əsas tək tək zərbələr üzərində tapşırıq veririk. E, çünki təkcə zərbələrdə zərbələrin yəni tutarlı olması üçün üz üzərində xüsusi işləmək lazımdır. Təbii ki, bir çox kombinasiyalar olur ə, hücumlarda, amma əsas ə, diqqət edəcəyimiz məsələ tək və iki zərbələr üzərində olur. Yəni tapşırıqlar. Elə hazırda Nizat müəllim gözləyir. Əgər mümkündirsə göstərəcək hücumda olan zərbələri göstərəcək başdan Nizat müəllim. Gördüyünüz kimi sol və sağ zərbələrlə tək tək hücumlardadır tək tək. E, Dəyimiz kimi döyüşdə əsas prinsip e, bir çox kombinasiyalar e, təqşirəg verilsə də, e, əksər döyüşlərdə biz görürük ki, ən çox tək və iki zərbələr üzərində iş gedir. E, çünki prinsip burada məsələ rəqibi tək-tək və iki zərbələrlə sarsıtmaqdır. Yəni zərbələri hiss elətməkdir. İndi isə Nizad müəllim bizə iki zərbələrin hücumunu göstər. Zəhmət olmasa e, operatorumuzda hərəkətləri göstərsin. Ə, əsas tapşırıqları meşoqlarda də beynəmizdə məqsədimiz odur ki, meşoqlar təbii ki bir rəqib misalındadır və zərbələri vurarkən əsas diqqət ediləcəyi məsələ zərbənin tutarlı oturulmasıdır. Biz bu öndə yəni tapşırıq verib və Əsas ə, bu prinsipdən məqsəd hücumun özündə də bir müdafiə var. Təbii ki, rəqib sizi görmədən öncə sizin ilk olaraq onu qarşılamağınız özü də bir hücum olsa da müdafiə xarakteri daşıyır. Bir növ ə, xəyali rəqib ə, düşünürsəm, hə. eyni zamanda yəni zərbələri endirən zaman, həmçinin əgər hə. düz başa düşdümsə, ə, elə bil o rəqibdən də sənə zərbə gəlir və onlardan çıxmağı da. Təbii ki, həmişə dediyimiz kimi qırağdan sadə görsənsə də 1 və 2 zərbəli hücumlar ə, döyüş əsnasında çox effektlidir. Və bunun üzərində xüsusilə olaraq ə, yəni bir neçə məşq işlənir. Təlim müəllim, məşq əsnasında ə, həmçinin hücuma çıxanda da yə, ayaqlar və əllər tandem təşkil edilir. Necə? Təbii ki, burada əsas faktor məsafədir. Yaxın məsafədə təbii ki, ayaqlar olduğu mövqeydə yəni işlənilir, amma uzaq məsafədə addımlarla artıq hücum olunur bizdə 3 əsas prinsipdir. Yaxın məsafə, orta məsafə və uzaq məsafədə tapşırıqlar verilir. Təbii ki, yaxın məsafədə əsas olaraq prinsip yan zərbələr üzərində olur, hücum. Orta məsafədə isə düz zərbələr, bir də uzaq məsafədə 1-2 zərbələr üzərində əsas tapşırıq verilir. Mümkündüsə elə sizin bildirdiyiniz məqamları Nizat müəllim göstərərdi. Orta məsafədə dururuq. Yaxın məsafədə yan zərbələr, bakovoy zərbələrdir. Əsasən altdan zərbələrdir, qarın zərbələridir və orta məsafədə dururuq, Necat müəllim, orta məsafədə isə ancaq əlin açıldığı qədərdir zərbələr. Bir zərbələr, iki zərbələr və bir malca uzaq məsafədə isə fikirin ayaqlarda atımlarla işlənir. Hər e, üç tapşıriqlarda əsas məsələ rəqibə vurulan zərbənin tutarlı olmasıdır. Bir də Pərviz müəllim ümumiyyətlə bu hücumlar zamanı rəqibdən gələn zərbəni önləmək üçün, yəni qarşısını almaq üçün hərəkət, məsələn, rinqdə hərəkət və yerində hərəkət necə? E, bəli, ona da xüsusi e, tapşırığı var ki, hər zərbədən sonra mövqelərini dəyişmək şərtdir. Təbii ki, rəqibə vurduğun zaman o da qarşılıq verir. Qarşılıq verdi zaman da əsas məsələ rəqibi vurduğun mövqeydən fərqli bir şəkildə çıxmaq lazımdır ki, rəqib boşluğa düşsün. Və o boşluqda yenə də e, yəni idmançı öz hücumlarını davam elətdir. Mümkündürsə elə həmin çıxmalardan Nizat müəllim hə. göstərərdi bir-ikisini. Dəyiş, 2 hücum mövqeyi dəyiş. Mövqe dəyişdi. İki zərbəli hücum mövqeləri dəyişdi. Hop dəyişdi. Və təbii ki, əsas məqsəd burada rəqibin qarşısında qalmamaqdır. Təbii ki, zərbə dəyəndə zaman artıq rəqib də hücuma keçmək niyyətində olur və əsas o anda dakıbimi fikrini yandırmaq və yenidən hücumları təkrarlamaqdır. Təbii ki, e, hazırda indi bizim göstərdiyimiz hərəkətlər e, cüzi bir hissədir. Yəni e, bu idman növünə gəlib məşğul olduqdan sonra daha dərin və incə detallara e, fikir verir müəllimlər. Bəli, mən sizə təşəkkürümü bildirirəm, həmçinin Nizad müəllimə də öz təşəkkürümü bildirirəm. Hərəkətləri göstərdiniz. Sizə uğurlar. Təşəkkürlər. Təşəkkür edirəm. Çox sağ olun diqqətinizə görə. Bəli, əziz